Elin Hacıyevanın ölümü ilə əlaqədar intensiv istintaq tədbirləri davam etdirilir. Bu barədə məlumatı baş prokurorluq yayıb. Məlumatda xatırladılıb ki, Bakı şəhəri Səbai rayonu 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi 2004-cü il təvəllüdlü Elin Hacıyevanın təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar etməsi faktı ilə bağlı Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə Bakı şəhər prokurorluğunda başlanmış cinayət işi üzrə məktəbin direktoru Sevinc Abbasova Cinayət Məcəlləsinin 143 və 314.2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmuş və məhkəmənin qərarı ilə barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib. İstintaq qrupu tərəfindən cinayət işi üzrə bütün halların hər tərəfli tam və obyektiv araşdırılmasını təmin etmək məqsədi ilə Bakı şəhər üzrə təhsil idarəsi mütəxəssisləri cəlb edilməklə intensiv istintaq tədbirləri həyata keçirilir. Belə ki, iş üzrə çoxsaylı şahidlər, o cümlədən Elin Hacıyevanın təhsil aldığı məktəbin vəzifəli şəxsləri, müəllimlər və sinif yoldaşları dindirilib, video müşahidə kameralarına, mobil telefonlara, sənədlərə baxış keçirilib, mobil telefonlarla aparılan danışıqlara, yazışmalara dair məlumatlar əldə edilməklə təhlil olunub. Cinayət işi üzrə yüksək ixtisaslı, böyük elmi və iş təcrübəsi olan peşəkar ekspertlər cəlb edilməklə komissiyon məhkəmə tibbi, məhkəmə xətşünaslıq, məhkəmə kompüter texniki, məhkəmə psixoloji, məhkəmə panoskopik ekspertizaları təyin edilmiş müvafiq sorğular verilib. Elin Hacıyevaya tibbi yardım göstərilməsi məqsədi ilə təcili tibbi yardım xidmətinə vaxtında müraciət olunması, hadisə yerində və xəstəxanada lazımi tibbi yardımın göstərilməsi, müalicənin diaqnoza uyğun aparılması, xəstəxanaya geri çatdırılmasının ölümü ilə səbəbi əlaqəsinin olması və s. əhəmiyyət kəsb edən halların aydınlaşdırılması istiqamətində zəruri prosessual tədbirlər həyata keçirilir. Hazırda cinayət üzrə bütün xüsusatlar tam və hər tərəfli araşdırılmaqla toplanmış mötəbər sübutlara əsasən təqsiri müəyyən olunacaq bütün şəxslərin əməllərinə hüquqi qiymət verilməsi təmin olunacaq.